Sabahınız xeyir olsun. Bu isti yay səhərində hər kəsi salamlayırıq. Tele səhərçilərimiz, mətbəximiz başladı. Biz bu səhər Park Flora restoranındayıq. Aşbazımız Teymur bəylə bərabər. Sabahınız xeyir olsun. Teymur bəy bu səhər bizə və tele səhər izləyicilərinə nə hazırlayacaq? Can ətindən mangalda kebab hazırlayacaq. Və hansı ərzaqlardan istifadə edirik? Teymur bəy onu da desin, başlayaq. Can ətidir, pomidordur, biberdir, quyruq yağıdır. Bunları qısa-qısa doğruyuruq, vururuq şişə və atırıq mangala. 12 dəqiqə hazır olur. Elə isə başlayaq hazırlıqlarımıza və nəticəni sizə göstərək. Eyni zamanda toyuq ətindən də istifadə edirik. Aha, deməli, həm can ətindən, həm can ətindən, həm də toyuq ətindən. Buyuraq. Toyuq ətində belə eyni qayda ilə doğruyuruq. Aralarına da biber vururuq, pomidor vururuq, quyruq yağı vururuq. Şişimiz hazır oldu. Rəngarəng, gözlər, möhtəşəm. Arada biberlərin bir ikisini saldım, amma olan şeydir. İndi isə biz keçirik mangal hissəyə, təbii ki, bunları bişirməyə. Möhtəşəm görüntü, tamaşaçılarımız da görür. Səhər-səhər. Hər kəsin iştahı açıldı məncə. Teymur ustaya təşəkkür edirik. Çox sağ olun. Əllərinizə sağlıq. Təşəkkürlər. Və deyən tamaşaçılarımız səhərin bu çağında sizinlə salavlaşırıq. Siz səhərə baxmağı unutmayın. Bizimlə bərabər mətbəx izləyin. Sağ olun. Sabahınız xeyirli olsun. Sağ olun.